sülh danışıqlarının getdiyi bir vaxtda ermənilər təxribata əl atdılar. Müdafiə Nazirliyinin məlumatına sonra təqdim edəcəyik dəyərli izləyicilərimiz. Bir daha hər vaxtınız xeyir olsun. Xəbər bələdçiniz Səbinə Qafarovadır. Əvvəlcə saatın əsas xəbər başlıqlarına nəzər salaq. Mövqelərimiz yenidən 19 dəfə ateşə tutuldu. Ordumuz adekvat cavab tədbirləri gördü. İsrail Prezidentinin Azərbaycana rəsmi səfəri başladı. İsxaq Hersoğun Bakıda rəsmi qarşılanma mərasimi oldu. Ağlaya-ağlaya getdik, şükür. Gülə-gülə gəldi evimizə. Doğma yurtlarının qovuşan Laçınlılar əməkdaşımızı evlərinə qonaq etdi. Rusiyanın paytaxtına PUA-larından zərbələr endirildi. Moskvada vəziyyət necədir? Anonslarımızı izlədik, indi isə bu və digər xəbərlər haqqında daha ətraflı. İsrail Prezidenti İsxaq Hersoq Azərbaycana rəsmi səfərə gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev Beynəlxalq Aeroportunda Ali Qonağın şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. İsrail Prezidenti İsxaq Hersoqu və xanımı Mixal Hersoqu Başnazirin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər Nazirinin müavini Fariz Rızaev və digər rəsmi şəxslər qarşılayıblar. Azərbaycana rəsmi səfərə gələn İsrail Prezidenti İsxaq Hersoğun rəsmi qarşılanma mərasimi olub. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda qonağın şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyev İsrail Prezidenti İsxaq Hersoğu və birinci xanım Mixal Hersoğu qarşılayıblar. Fəxri Qaravul dəstəsinin rəisi İsrail Prezidentinə raport verib. İsxaq Hersoq Azərbaycan əskərlərini salamlayıb. Dövlət başçıları Fəxri Qaravul dəstəsinin qarşısından keçiblər. Hər iki ölkənin dövlət himnləri səsləndirilib. Azərbaycan nümayəndə heyətinin üzvləri İsrail Prezidenti və xanımına, İsrail nümayəndə heyəti isə Prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyevaya təqdim olunub. Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında dövlət başçılarının qarşısından keçiblər. Rəsmi qarşılama mərasimindən sonra prezidentlər arasında tək-bətək görüş başlayıb. Davam edirik. Ermənilər yenidən sərhəddə təxribata əl atıblar. Müdafiə Nazirliyindən verilən məlumata görə mövqelərimiz 19 dəfə ateşə tutulub. Mayın 29-u saat 19:00-dan mayın 30-u saat 03:55-ədək ordumuzun mövqeləri ümumilikdə 19 dəfə fasilələrlə atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bunlardan 4-ü Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin İstisu, Tovuzqala rayonunun Çınarlı və Aygepar, Basarkeçər rayonunun Zərkənd yaşayış məntiqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Əsri Cırdaxan və Əlibəyli, Kəlbəcər rayonunun Dəmirçidam və İstisu yaşayış məntiqələri istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutması ilə baş verib. Digər 15 insident isə Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Ağdam, Şuşa və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqelərinin atəşə tutulması ilə qeyd alınıb. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb, deyə məlumat da qeyd olunur. Azərbaycanın öz ərazilərini işğaldan azad etməsi, Qarabağa vətəndaşlarımızın qayıdışı üçün ən gözəl şəraiti yaratması deyəsən erməniləri yaman narahat edir. Bunu açıq şəkildə deyə bilmədiklərindən yenə də başlayıblar qərəzli, əsassız bəyanatlar səsləndirməyə. Xarici İşlər Nazirliyi isə bunu cavabsız qoymayıb. Prezident İlham Əliyevin Laçın rayonunda səsləndirdiyi fikirlərə və çağırışlara istinadən Ermənistan Xarici İşlər Nazirliyi tərəfindən növbəti dəfə verilmiş qərəz dolu əsassız bəyanatı qətiyyətlə rədd edirik. Bu, Azərbaycanın Xarici İşlər Nazirliyinin bəyanatında yer alıb. Sənəddə bildirilib ki, Ermənistan tərəfinin bu bəyanatı Azərbaycan ərazilərini 30 il işğal altında saxlayan, azərbaycanlılara qarşı etnik təmizləmə həyata keçirən Ermənistanın bu əraziləri işğaldan azad etdikdən sonra yenidən qurma işləri aparan Azərbaycanın qısa müddətdə gördüyü işləri həzm edə bilməməsinin təzahürüdür. Görünür ki, Ermənistan bununla eyni zamanda Laçından öz qüvvələrini çıxararkən bu ərazilərə dinç sakinlərin geri qayıtmasına maneçilik törətmək məqsədi ilə 2700-dən artıq mina yerləşdirməsi və evlərə mina tələlər qoyması kimi əməllərini də örtbastır etmək və beynəlxalq ictimaiyyətin diqqətini yayındırmaq məqsədi daşıyır. Bəyanatda o da qeyd olunub ki, Azərbaycan prezidentinin
ölkənin ərazi bütövlüyü və suverenliyə hörmət edilməsinin zəruri olduğuna, Azərbaycanın daxili işlərinə qarışmağın qəbul edilməzliyinə və bölgədə separatçılığın təşviq edilməsinə xidmət edən addımların qarşısının qətiyyətlə alınmasına istiqamətlənən çağırışlarının Ermənistan Xarici İşlər Nazirliyi tərəfindən qəsdən təhrif edilməsi Ermənistan Xarici İşlər Nazirliyinin tarixdən dərs çıxartmadığını nümayiş etdirir. BMT nizamnaməsinə və beynəlxalq hüququn norma və prinsiplərinə zidd olaraq Azərbaycana qarşı təcavüz aktı törədən BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini heçə sayaraq işğala son qoymayan Ermənistanın Azərbaycanı güc tətbiq etməklə hədət öyrətdiyini iddia etməsi gülüncdür. Nazirlikdən əlavə edilib. Böyük qayıdışın reallığa çevrildiyi artıq göz önündədir. Ağalı və Talış kəndlərinin ardınca Laçın şəhərinə köçürülən vətəndaşlarımızın torpaq həsrətinə nəhayət ki son qoyuldu. İndi onları öz dədə-baba ocaqlarında daha gözlər günlər gözləyir. Əməkdaşımız Toğrul Kəmalov Laçında Təhməzovlar ailəsinin qonağı olub. İzləyək. Bəli, biz hal-hazırda Laçın şəhərindəyik və 1 dekabr küçəsində. İndi bura köçən ailələrdən birinin evinə gedəcəyik. Elə adət ənənə ilə qonaq kimi gedəcəyik, görək necə qarşılayacaqlar və ümumiyyətlə təəssüratları necədir. Ay eviyyəsi! Görək kim var, kim qalır, neçə nəfərdilər. Maraqlıdır mənə. Laçında, ümumiyyətlə mən özüm də Laçında doğulmuşam və Laçından çıxanda 2 yaşım olub. Heç vaxt Laçında heç bir evə qonaq getmək qismət olmayıb mənə. Bugün qismət oldu. Ay eviyyəsi! Adamı qəribə həyəcan bürüyür. Buranın abu havası başqadır. Bəlkə heç burada qalan yoxdur. Salam ələyküm, hər vaxtınız xeyir. Necəsiz? Adın nədir sənin? Həsən. Ay maşallah. Salam ələyküm, xoş gördük. Gör kimlər gəlir, gör kimlər gəlir. Xoş gəldik, xoş gəldik. Sağ ol, Allah köməkdə olsun. Çox sağ ol, çox sağ ol. Olan nədir, buyurun, olan nədir? Buyurun, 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 buyurun. Xoş gəlmişsiniz, keçin. Salam, necəsiz? Nətərsiz? Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Salam hanım, xoş gördük. Eviniz avanda olsun. Necə deyərlər, həmişə şad günlərə gələk. Çox sağ ol. Laçında, əvvəlcə sizi tanıyaq. Hə, mən Təhməzov İpək, ev sahibi. Lap yaxşı. Anam, gözünüz aydın olsun. Aydınlığınız üçün, çox sağ ol. Təbii ki, bütün məcburi köçkünlər kimi siz də, yəni 92-ci ildə ermənilərin hücumundan sonra buradan məcburi köçmüşük. Hamımız, mən də Laçınlıyam. Necə təəssüratdır, bax, 30 il sonra qayıtmaq öz evinə? Ağlaya-ağlaya getdik, şükür. Gülə-gülə gəldi evimizə. Allahın bu gününə şükür. Biz nə deyə bilər? Evimiz səliqəli, yaxşı, ramontdur. Allah prezidentimizin canını sağ eləsin. Allah onu qorusun. Şəhidlərimizi Allah rəhmət eləsin. Şəhidlərin anasının qarşısında baş əyirəm. Mən də gündüz Laçın sakini. Çox sevinçli günümdür bugün. Halbuki hər kəs öz yerində, yurdunda. Bugünkü günü bizə yaşadan cənab prezidentimizə minnətdaram. Başda olmaqla, onunla bağlı şəhidlərimizə, bu torpaqlarda canından keçən şəhidlərimizə, Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah təala ordumuzu qorusun. Bugünkü günü xoşbəxtəm. Halbuki xoşbəxtəm ki, bugünkü günü bu evin birinci qonağı cənab prezident olmaqla qədəmləri mübarək olsun. Çox sağ olun. Siz narahat olmayın, əyləşin. Hə. Mən istəyirəm ki, mən bilirəm ki, təxmin eləyirəm də, yaşları azdır babaların. Amma istəyirəm onların bir hisslərini soruşum ki, necə hissdir? Yəni, harada doğulmuşsunuz? Bakıda. Adın nədir? Həsən. Həsən, Bakıda doğulmuşsan, düzdürmü? Bax, Laçın haqqında mən bilirəm ki, atanın, evdə ümumiyyətlə nənənin, böyüklərin hamısı sənə hansısa məlumatlar veriblər, danışıblar həmişə ki, Laçın bax belə idi, belə gözəl yer idi. Amma gəlib özün gördün, nə hisslər keçirdin, maraqlıdır. Çox gözəldir, yəni mən görməsəm də evdə, internetdə qarşıma çıxırdı da, xoşum gəlirdi, həm də indi gəldim, gördüm, çox gözəldir. Abadlaşma işləri görür, çox çəkdi, güldü, hər tərəf gözəldir. Maşallah, danışmağı da əladır. Sənin təəssüratlarını öyrənək, necə hiss elədin? Bax, Laçını görməmişdin də, qardaşın kimi, sən də internetdə, bir də atanın, ananın, valideynlərin danışığı. Necə hisslərdin? Yaxşı hisslərdir, bura gəndi daha da sevindim ki, bura çox qəşəngdir. Burada ən böyük arzum o ki, Laçında təhsil alım. Maşallah, inşallah.
İnşallah, inşallah. Mən həqiqətən çox qəribə bir şeydir. Mən ilk dəfə, yenə deyirəm, Laçın şəhərində ilk dəfə qonağam hansısa evdə. Özümdə Laçın rayonunun Qoşasu kəndində doğulmuşam 90-cı ildə. Və evin şəraiti həqiqətən məni yaxşı mənada şoka saldı. Çünki həqiqətən Laçında 30 il dağıdıb tökmüşdü bu ermənilər, murdarlar buraları. Və necə gözəl, möhtəşəm bir evlər tikilib, qurulub, restorasiya olunub. Və burada mən indi istəyirəm ki, biraz həyəti də görək, İlham zəhmət olmasa yaxınlar. Baxın, necə gözəl bir mənzərə var. Həqiqətən sadəcə söz tapa bilmirəm. Söz tapa bilmirəm və möhtəşəmdir. Möhtəşəmdir. Mən bir daha sizə gözünüz aydın olsun deyirəm. Allah köməyində olsun. O gün olsun, sən də evinə, işinə, torpağına belə gün sənə də qismət olsun. Sağ salamat, Allah köməyində olsun. Nikol Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü tanıması Ermənistan prezidenti tərəfindən də razılıqla qarşılanıb. Vaqın Xaçaturyan başnazirin sülh istiqamətində atdığı addımları dəstəklədiyini bildirib. Ermənistan prezidenti Vaqın Xaçaturyan başnazir Nikol Paşinyanın rəsmi İrəvanın Azərbaycanın ərazi bütövlüyünü tanıması mesajını mühüm adlandırıb. Bu barədə yerli mətbuat məlumat yayıb. Məlumata görə Ermənistan prezidenti Vaqın Xaçaturyan başnazir Nikol Paşinyanla görüşündə hökumətin regionda sülhün bərqərar edilməsi siyasətini tam dəstəklədiyini bəyan edib. Nikol Paşinyan da öz növbəsində prezidentlə görüşləri vacib adlandırıb. Paşinyan hesab edir ki, xalq hakimiyyəti müxtəlif qolları və dövlət aparatının səmərəli fəaliyyəti arasında institusional əlaqəni görməlidir. Erməni deputat ölkənin Daxili İşlər Nazirliyinin rəsmisindən hesabat tələb edib. Başnazirin ətrafındakı xeyli sayda polisə ayrılan vəsaitlə bağlı ünvanlanan sual cavabsız qalıb. Ermənistanın başnaziri Nikol Paşinyanı müşayiət edən çoxlu sayda polisə ayrılan vəsait gizli saxlanılır. Parlamentin Ermənistan fraksiyasının üzvü Geqan Manukyan, Daxili İşlər Nazirliyinin baş katibi Ara Fidanyandan Paşinyanı müşayiət edən polis qüvvələrinin saxlanmasına nə qədər pul xərcləndiyinə aydınlıq gətirməyi xahiş edib. Ara Fidanyan isə öz növbəsində hökumət başçısını müşayiət edən və ya Respublika meydanında növbətçi olan hüquq mühafizə orqanları əməkdaşlarının olduğu bir neçə avtobusun saxlanmasına nə qədər pul xərcləndiyini açıqlamayıb. O, yalnız qeyd edib ki, Nikol Paşinyanı müşayiət edən polis əməkdaşları ictimai asayişi qoruyur. Prezident seçilməsi münasibəti ilə Rəcəb Tayyib Ərdoğana təbriklər gəlməkdə davam edir. Almaniya kansleri Olaf Scholz qardaş ölkə liderini Berlinə dəvət edib. Almaniya kansleri Olaf Scholz'la Türkiye Prezidenti Recep Tayyip Erdoğan arasında telefon danışığı olub. Məlumata görə Scholz Erdoğanı yenidən dövlət başçısı seçilməsi münasibətilə təbrik edib və onu Almaniyaya səfərə dəvət edib. Kansler Almaniya ilə Türkiyə arasında sıx əlaqələri, NATO'da ortaq müttəfiqliyə vurğulayıb. Tərəflər hökumətlər arasında əməkdaşlığı gücləndirmək və ümumi prioritetlər barədə razılığa gəliblər. Digər məsələlərlə yanaşı, onlar Şərqi Aralıq dənizində vəziyyətin müsbət istiqamətdə dəyişməsini, NATO-da qəbul edilən qərarlar və Türkiyənin Avropa İttifaqı ilə münasibətləri üzərində birgə işləmək istədiklərini bəyan ediblər. Bu məqsədlə federal kansler yenidən seçilən prezidenti Berlinə səfərə dəvət edib deyə Almaniya kanslerinin ofisindən bildirilib. Ukrayna ərazisində başlayan müharibə Rusiyanın öz ərazilərinə sirayət edib. Belqradın ardınca artıq Moskvaya puallarla zərbələr indirilib. Hücum nəticəsində xəsarət alanlar var. Rusiyanın paytaxtı Moskva şəhərinin meri Sergey Sobyanin özünün Telegram kanalında dronların şəhərə hücum etdiyini bildirib. Mer uçan pilotsuz təyyarələrin hücumu nəticəsində şəhərdə itki olmadığını qeyd edib. Məlumata görə, mayın 30-unda səhər saatlarında pilotsuz uçuş aparatlarının hücumu nəticəsində bir neçə binaya cüzi ziyan dəyib. Hazırda heç kim ciddi xəsarət almayıb, deyən Sobyanin əlavə edib ki, şəhərin bütün fövqəladə hallar xidmətləri ərazidədir və hadisənin baş vermə şəraiti müəyyənləşdirilir.
O həmçinin yalnız rəsmi mənbələrə istinad etməyə çağırıb. Bundan əvvəl hadisə şahidləri Moskvanın Novomoskovsk rayonunda yaşayış binasında partlayışın baş verdiyini bildiriblər. Daha sonra Rusiya Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, hadisə Atlasova küçəsi ev 11-də baş verib. Fövqəladə Hallar Nazirliyi yaşayış binasında partlayışa pilotsuz təyyarənin səbəb ola biləcəyini ehtimal edib. Bundan əlavə, Leninski prospektindəki binanın xüsusi təyinatlılar tərəfindən mühasirəyə alındığı, istehkamçıların ərazidə işlədiyi bildirilib. Hazırda Moskvada vəziyyət necədir? Bunu öyrənmək üçün Baku TV-nin Rusiya bürosunun əməkdaşı Zakir Musayev ilə canlı bağlantıya qoşuluruq. Salam Zakir, hər vaxtınız xeyir olsun. Buyur, sizi eşidirik. Hər vaxtınız xeyir, həm sizi, həm də Baku TV-nin tamaşaçılarını salamlayıram. Bəli, bu səhəri demək olar ki, Moskva üçün həm də dron kabusu adlandırırlar. Artıq bilirsiniz ki, Moskva səmasında dronlar ara sıra görünməkdədir. Bugün isə say baxımından demək olar ki, ən piki yaşandı. Belə ki, səhər saatlarında Moskvaya 25-ə yaxın fanın hücum etdiyi bildirilir. Qeyd olunur ki, fanların əksəriyyəti Moskva vilayətində hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Elə bu barədə Rusiyanın Müdafiə Nazirliyi də məlumat yayıbdır. Bəzi dronlar aşağı hündürlükdən uçduğundan ağaçlar və naqillərə ilişibdir. Ümumiyyətlə isə dronlardan biri Profsayuznaya küçəsində, digəri isə Atlasova küçəsində yerləşən yaşayış binasını hədəfə alıbdır. 3 pua isə yaşayış binalarına çırpılıbdır. Onlardan biri hətta partlayıcı qurğu daşıyırmış və qeyd edim ki, xoşbəxtlikdən çırpılma zamanı detonasiya, yəni ki, partlayış baş verməyibdir. Hazırda Moskvada dron hücumu ilə əlaqədar fake naviqasiya siqnalları söndürülübdür. Elə sürücülər də GPS-in fəaliyyətində yaranan kəsintilərdən şikayətlənirlər. Rəsmi qurumlardan gələn məlumatlarda isə qeyd olunur ki, dron hücumu nəticəsində xəsarət alan olmayıbdır. Rusiya Müdafiə Nazirliyi də açıqlama yayıbdır. Bunu stat formasında diqqətinizə çatdırmaq istərdim. Belə ki, səhər saatlarında Kiyev rejimi pilotsuz uçuş aparatları ilə Moskvadakı obyektlərə terror hücumu təşkil edibdir. Statın sonu. Müdafiə Nazirliyinin məlumatında həmçinin qeyd olunur ki, hücuma 8 təyyarə tipli pilotsuz uçuş aparatı cəlb edilibdir. Onlardan 3-ü elektron mübarizə sistemi ilə yerə salınıbdır. Daha 5 pilotsuz uçuş aparatı Panzer-S zenit raket sistemi tərəfindən məhv edilibdir. Məlumat üçün bildirim ki, dron hücumu ilə əlaqədar Moskvanın hava limanlarının fəaliyyətində dəyişiklik yoxdur. Elə Rusiyanın Rosaviasiya xidmətinin yaydığı məlumatda da deyilir ki, bütün hava limanı xidmətləri və hava hərəkəti dispetçerləri adi rejimdə fəaliyyətini davam etdirirlər. Moskva meri Sergey Sobyanin insanları yalnız rəsmi mənbələrə etibar etməyə çağırır. Elə öz növbəsində Moskva vilayətinin qubernatoru Andrey Vorobyov da insanları sakitliyi qorumağa çağırıbdır. Rusiyadan hələlik bu saata çatdırmaq istədiyim xəbərlər bunlardan ibarət idi. Sözsüz ki, gedişatı Baku TV-nin növbəti buraxılışlarında və xəbər buraxılışlarında ətraflı çatdırmağa çalışacaq. Hələlik isə söz yenidən sizdədir. Təşəkkür edirik sizə Zakir ətraflı və dolğun məlumatına görə. Dəyərli izləyicilərimizə isə bir daha xatırladım ki, hazırda bizimlə Moskvadan canlı bağlantıda əməkdaşımız Zakir Musayev idi və o bizə ən son məlumatları çatdırdı. Davam edirik. Kosovada etnik serblərin etirazları zamanı toqquşmalar baş verib. Bu zaman təhlükəsizliyi qorumağa çalışan NATO-nun beynəlxalq missiyasının əməkdaşlarına xəsarətlər yetirilib. Gərginlik səbəbindən Serbiya prezidenti Aleksandr Vučić Kosova ilə inzibati sərhəddə hərbi qüvvələr yerləşdirilməsi ilə bağlı tapşırıq verib. Kosovanın şimalında serblərlə toqquşmalarda xəsarət alanların sayı 75 nəfərə çatıb. NATO-nun beynəlxalq missiyasının isə 20-dən çox əməkdaşı yaralanıb. Məlumata görə missiyanın İtalyan, Macar kontingenti daha çox hücuma məruz qalıb və müxtəlif xəsarətlər alıblar. Missiyanın komandiri Angelo Michel Rastuccia bildirib ki, NATO bölmələrinə əsassız hücumlar qəbul edilməzdi və missiya mandatını qərərsiz yerinə yetirməyə davam edəcək. Gərginlik fonunda Serbiya prezidenti Aleksandr Vučić xalqa müraciət edib, o ölkəsinin Kosova ilə inzibati sərhədə hərbi qüvvələr yerləşdirdiyini bildirib. Dövlət başçısı vurğulayıb ki, NATO-nun rəhbərliyi etdiyi beynəlxalq təşkilat qüvvələri təminatların əksinə olaraq Kosovanın şimalında və Metohiyadakı serbləri qoruya bilməyiblər.
Bildirilir ki, NATO'nun rəhbərliyi etdiyi beynəlxalq təhlükəsizlik qüvvələri Kosova və Metohiyadakı Zvecan bələdiyyəsinin inzibati binası qarşısında etiraz aksiyası keçirən serblərə hücum edib. NATO qüvvələri insanlardan binadan uzaqlaşmalarını istəyiblər. Etirazçılar isə silahlı olmadıqlarını və aksiyanın dinç keçdiyini göstərmək üçün əllərini yuxarı qaldıraraq yerə oturmağa qərar veriblər. Qeyd olunur ki, bundan sonra beynəlxalq təhlükəsizlik qüvvələri səsli qumbara və gözyaşardıcı qazdan istifadə edib. Ötən gün dünyasını dəyişən əməkdar artist, aktyor və kino rejissor İlxan Qasımovla evində və Azərbaycan Film Kinostudiyasının həyətində vida mərasimi keçirilib. Mərhum hazırda Xırdalan qəbristanlığında dəfn olunur. Əməkdaşımız Fəridə Həsənova dəfn mərasimində iştirak edir. İndi onunla canlı bağlantı yaratmağa çalışacağıq. Buyur Fəridə, eşidirsənsə bizi. Salam Səbinə, sənin də qeyd etdiyin kimi hazırda Xırdalan ərazisində yerləşən məzarlıqlardayıq. Tanınmış kino rejissor, Azərbaycanın xalq artisti, hamının Şofer Əhməd kimi tanıdığı məşhur İlxan Qasımovun dəfn mərasimindəyik. Hazırda kadrlardan da göründüyü kimi burada izdiham müşahidə olur. Onun ailə üzvləri, sənət yoldaşları, onu sevənlər, sənətinin sevənləri, hər kəs buradadır. Onu son mənzilə yola salmaq üçün toplaşıblar. Qeyd edim ki, bugün səhər saat 11-də İlxan Qasımovun cənazəsi onun illərdir, 1969-cu ildən fəaliyyət göstərdiyi Azərbaycan Film Kinostudiyasının həyətinə gətirildi. Orada vida mərasimindən sonra cənazə Xırdalan qəbristanlığında yerləşən, Xırdalanda yerləşən məzarlığa gətirildi. Onu da vurğuluyum ki, İlxan Qasımov oğlu Samir Qasımovun yanında dəfin edilir. Səbinə, bizdən hələlik bu qədər, sözü sizə ötürürəm. Buyurun. Təşəkkür edirik Fəridə bir daha. Allah rəhmət eləsin, doğrudan da bütün Azərbaycan xalqı, Azərbaycan mədəniyyəti üçün böyük bir itki oldu. Hələlik isə sizə çatdıracaqlarımız bunlar idi. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşmək ümidi ilə.